Sayı Vəli Yusufov 1996-cı il, 23 yaşım var. Ailəliyəm, özümün 4 uşağı var. Anam gündən qalan, yəni bir evdə qalıq hamımız, ofşa 11 nəfər yaşayırıq bir evdə. Özüm fərdə işləyirdim qarantindən qabaq, indi qarantin bağlanıb, heç iş yerim yoxdur. Hal-hazırda evdəyəm, gördüyünüz gibi. $140 bizim kirayə pulumuzdur. Bundan əvvəl çətinlik çəkirdi verməyə. Hər ayın 18-dən 18-ə bizim kvadrantın vaxtıdır. Yəni, olur da 25-i verirdik, 24-ü verirdik. İndi vabşi qarantin bağlamı onu da verə bilmirik. Ay yarımdan çoxdur gələ verməmişik biz kvartant bunu. Yəni qaz da gündə, 2 gündən bir 5 manat qaza vurur, yəni soyuq olan evdir. İki uşağım məktəbə gedir, ən böyükləri. Biri birinci sinifdə oxuyur, biri ikinci sinifdə oxuyur. Uşaq bu sırada körpədir. Birinin 4 yaşı qalır, obusun 3 yaşı qalır. Yoldaşım da işləmir, evdə yalnız. Elə o vaxtlarım olub ki, bir həftələrlə körpələrimə yemək tapıb verə bilməmişəm, həqiqətən də. Onlar məndən yemək istəyəndə mən çarəsiz qalıb, yəni çölə çıxmaq məcburiyyətində qalmışam ki, onlar məndən yemək istəməsinlər. Yəni, bir dənə çörək nədir, onu alıb uşaqlarıma verə bilmirəm hal-hazırda. Yəni, çox pis vəziyyətdə yaşayıram. Dövlətimiz 190 manat ayırıb bizim üçün. Ancaq biz müraciət elədik, bizə vermədilər. Yəni, hər adımızdan bir şey çıxardırlar ki, yəni adımızdan nəsə var. Amma bizim adımızda heç nə yoxdur da, yəni. Və işlədiyim yerdə orada mənim adımı qeydiyyatdan keçmiş. İndi mən hal-hazırda işdən çıxmışam, çoxdan, 2 ildən çoxdur. Amma mənim adım orada qeydiyyatda olduğuna görə mənə verməyib. Mən onlara sər-sər şirin çay verə bilmirəm, yəni o dərəcədə yəni, vəziyyətimiz ağırdır. Onlar mənə yemək istəyəndə mən çarəsiz qalıb, yəni qonşudan yemək istəyirəm. Neçə nəfərsiniz ailədə burada? 11 nəfər. Bəli. İstəyim odur ki, xalqımdan kömək istəyirəm, dövlətimdən. Xahiş edirəm ki, mənə köməkli eləsinlər. Yəni, mən 4 uşaqla yəni, çatdırmıram, heç cürə mümkün deyil, həqiqətən mümkün deyil. Yəni, onlar ac olandı, mən onlara yemək verə bilmirəm, həqiqətən. Qonşuya ağız açıram, qonşu da yəni, bir yerə qədər onun da yoxudur, yəni, kömək eləməyə. Yəni, bir parça çörək tapıramsa, onlara gücünə verirəm. Yəni. Xahiş edirəm ki, kimin nəyə gücü çatırsa, kimin nəyə kömək etməyə imkanı varsa, mənə köməkli eləsinlər.